Videoya başlamazdan əvvəl sizlərdən videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun. 21 may 2020-ci ildə Azərbaycan Respublikasının işğal olunmuş Şuşa şəhərində təşkil edilən Qondarma Dırnaqarası andiçmə mərasimi ilə bağlı məsələyə Müasir İnkişaf Birliyinin sədri siyasi şərhçi Mübariz Göyüşlü münasibət bildirib. O, bu hadisəni şiddətlə qınayıb. Stat, separatçıların Dağlıq Qarabağda keçirdikləri dırnaqarası seçki şousunun heç bir xarici dövlət və beynəlxalq təşkilat tərəfindən tanınmaması ermənilərə dərs olmalı idi. Hesab edirəm ki, beynəlxalq birliyin nəinki dəstəkləmədiyi, hətta qınadığı bu dırnaqarası seçki prosesi ermənilərin növbəti təxribatı idi. Qarabağ separatçılarının Arayək Arturyanı dırnaqarası prezident, Artur Tovmasyanı dırnaqarası spiker seçmələri, dırnaqarası andiçmə mərasimini Şuşada təşkil etmələri Ermənistan rəhbərliyinin riyakarlığını göstərir. Beynəlxalq təşkilatların və böyük dövlətlərin təzyiqindən yayınmaq üçün üzdə özünü sülh tərəfdarı kimi göstərən Nikol Paşinyanın bu cür təxribatçı fəaliyyətləri dəstəkləməsi danışıqlar prosesinin əhəmiyyətini azaldır. Problemin birdəfəlik və ədalətli həlli üçün Azərbaycan Respublikasının silahlı qüvvələrinin separatçılara qarşı 2016-cı ilin aprel ayında verdiyi dərsi təkrarlaması lazımdır. Ancaq bu dəfə müzəffər ordumuzun hərbi əməliyyatları Qarabağı işğaldan tamamilə azad edənə qədər davam etdirməsi lazımdır. Mən bir vətəndaş olaraq Azərbaycan ordusuna Müdafiə Nazirinə səslənərək qısa müddətdə hərbi əməliyyatlara başlamağı təklif edirəm. Azərbaycan ordusunun gücünü yaxşı bilən ermənilərə layiq olduqları cəzanı vermək lazımdır. Yox, əgər erməni əskərləri ölmək, Erməni anaları oğullarını itirmək istəmirlərsə, o zaman Prezident İlham Əliyevin də dediyi kimi rədd olsunlar Azərbaycan torpaqlarından. Röya İsrafilova, Yeni Kanal.